Bahar gələndə gəlir dilə cana təbiət. Bahar gələndə gəlir dilə cana təbiət. Quca qaçıb gəl deyir mənə ana təbiət. Qucağında duyuram sevgi hərarətini, sərin nəzakətini, isti məhəbbətini. Yenə mehriban günəş sığal çəkir dağlara, təbəssümü əks edir ayna tək bulaqlara. Fırçası rəssam yazın toxunduqca hər yerə, əlvan rəngə boyanır qış yaradan mənzərə. Qədəm-qədəm duyulur qaynar həyatın səsi, qarış-qarış can verir torpağa yaz nəfəsi. Qatar-qatar qayıdır köçəri nəğməkarlar, diyar-diyar qarşılar onları bəstəkarlar. Yazın gəlişin xəbər verir yaz küləkləri, duyub bəzənib çıxır üzə yaz çiçəkləri. Məhəbbətdən bəhs edən namədir hər ləçəyi, sevib, sevilmək istər oxuyanın ürəyi. Çapır təbim atını küləklərlə bərabər, qocalmaz təbiətdə çiçəklərlə bərabər, açılır gənc qalmağın pərdə-pərdə sirləri. Cavan qalır özünə yer edən bu yerləri. Qoşulur bülbüllərə bahar həvalı könlüm, nəğmə qoşur vətənə elə vəfalı könlüm. Can verən nəfəsi ilə tutsun üz qəlbə sarı, duyğuların baharı, arzuların baharı. Soyuqluğun yerini gərək hərarət alsın, ədavətin yerini daimi ülfət alsın. Açılsın sülh quşunun buz bağlamış qanadı, xoşbaxt, qaynar bir ömür sürsün insan övladı. Dünya yaz rəngin alsın, payız rəngin almasın, ümidsizlik yolunu ona tərəf salmasın. Mən odlar ölkəsinin xoş diləkli oğluyam, yanana can yandıran saf ürəkli oğluyam. Könüllərin bağına arzularam xoş bahar, hər bağda çiçək açsın, ətir saçsın arzular. Nəğməm Azərbaycanın, sözüm Azərbaycanın, canım Azərbaycanın, gözüm Azərbaycanın, ilham içir sənətkar həyat bulaqlarından. Hər damlası şeir olub çıxır dodaqlarından. Cənnət olmuş hər bahar bizim ellər, obalar, qələm çalmış eşqinə şirin sözlü babalar. Burada doğma izi var Süleymanın, Vurğunun, bahar ruhlu sözü var Süleymanın, Vurğunun. Bənzədirəm hər iki dahini bir günəşə, sönməyəcək heç zaman, parlayacaq həmişə. Öz ömrünü vətənə həsr edən sənətkarın, bahar çiçəkləri ilə ellər örtər məzarın. Bahar olaq, can verək solmuş ümid gülünə, əsir olaq yayılaq Azərbaycan elinə.